Azərbaycanın Müdafiə Nazirinin maddi texniki təminat üzrə müavini General-Leytenant Nizam Osmanov bu gün işğalçı Ermənistanın Tovuz rayonu istiqamətində törətdiyi təxribatdan danışır. General-Leytenant Nizam Osmanov Demokrat AZA ekskluziv açıqlamasında bildirib ki, hazırda işğalçı düşmən təşviş içindədir. Ermənistan hərbi birləşmələri dövlət sərhədlərimizdə növbəti dəfə təxribata cəhd edib. Ancaq Azərbaycan ordusu düşmən təxribatının qarşısını layiqincə alıb. Ermənistan ordusuna sarsıdıcı zərbə vurub. Hazırda cəbhə bölgəsindəyik. Vəziyyət ordumuzun tam nəzarəti altındadır. Düşmən təşviş içindədir. İgid və qəhrəman hərbiçilərimiz düşmənə ağır və sarsıdıcı zərbə endiriblər.